sən demədin ki, bax budur, bax mənim şikayətim budur, bax. Bax budur, bunun yə bir dəqiqə. Bunun yəsi yoxdurmu? Bax iməni bax bu xanım. Ki bunun yəsi yoxdurmu? Gəncə şəhər sakini Kanal 13-ün redaksiyasına video göndərib. O, videoda qarşılaşdığı haqsızlıqları çəkib. Videodan da aydın olur ki, poliklinikada ona qarşı təhqirami sözlər ifadə olunub. Bununla yanaşı şikayətçi qeyd edir ki, sözü gedən poliklinikada hər addım başı pul xərcləməyə məcbur edirlər. Bütün analizlər buludur. Buradır, bax Gəncədən öz başınalıq baş alıb gedir. Baxın, gəlirsən xəstəyə nalayiq, düzəməlli, söz deyilmir, 90 manat tomografiya istəyir, dövlət xəstəxanasıdır. Xeyr ola, 90 manat tomografiya pul istəyir. Bax, xahiş edirəm, dövlətimiz var, dövlətçiliyimiz var, 100 illiyini qeyd edib, gəlsin, bax, bu haqda bir tədbir görsün. Xəstənlə nalayiq danış, danışıq tərzi, baxın. 6 saylı poliklinika. Baxın. Kesin. Mənə deyirsən, sən yəlsiz. Mən sana göstərəcəm, niyə yəlsiz olmağımı. Sən demədin ki burada. Sən demədin ki burada yəsi. İmini sən demədin ki bax budur, bax mənim şikayətim budur bax. Bax budur. Bunun yə bir dəqiqə. Bunun yəsi yoxdurmu? Bax imini bax bu xanım. Ki bunun yəsi yoxdurmu? Öz başınalıq baş alıb gedir. Baxın. Elə qaçarsan bax. Mənim adım Verdi Velnur Kazımoğludur. 6 saylı xəstəxana, Gəncə Abbasat adına, 6 saylı poliklinika. Həkimin adını bilmirəm. Getmişəm tomografiya, 90 manat tomografiya pul istəyir. Deyir qutaranı 80 manat. Sorsanda ki, bunu kim istəyir, baş həkimin qoyduğu qərardır. Bundan aşağı mümkün deyil. Uziyə girirsən, uzi pul. 15 manat uziyə istəyirlər. Obşu hər yerini 20-yə salırlar, bir dənə məsəlçi orqandı, morqandı, birini salırsan 15 manat. Qan analizi verməyə girirsən 15 manat, 25 manat, baxır analizə. Nə bilim, canım sən qədəs, əyək yolunu üzr istəyirəm, əyək yolunun qapısını bağlayıblar, bana insanın əyək yolunun qapısını. Deyən ancaq baş həkimdən ötürüdür. Deyəndə ki, baş həkimdən ötürümə tikilib bu dövlət, bunu tikib cəmat girsin bura, bir də baş qapını, deyir yox, baş həkim deyir ki, heç kim açmıyor qapını. Biz zulüm dava bəla ilə əyək yolunun qapısını açırıq, Allah açanı. Canım sən qədəsin. Rüşvət oruq başarıb gedir, söz sorsan ki, filan analizə haradan gedim, qapının üzrünə çırpırlar. Düzəməli cavab verən yoxdur. Ta ucə biz canımız boğazımıza yığılıq bu Gəncədəki rüşvətdən. Hara gedirsən rüşvət, hara gedirsən rüşvət. Ucə bezmişik. Həkim saat 9-da olmalıdır, balinsada. Həkim gəlir saat 11-in yarısında, 11-ə işləmiş, 11-ə qalmış balinsiya, baş həkim. Adi həkim getməlidir 3-ün yarısında xəstəxanadan. 2-yə qalmış, saat 2-də həkim çıxır xəstəxanadan. İş vaxtını gözləmir. Hökumətin verməli olan pulsuz dərmanı götürüb pulundan satır. Xahiş edirəm, bir ümidimiz göydəki Allah bir də sizsiniz. Bunu bir qabağına bir dur deyən yoxdurmu? Qadif deyəndə ki, bu, səni müalicə edir, qutarandan sonra deyir 5 manat bir resip yazır, 5 manat verməlisən. Niyə? Deyir, dövlət mənə maaş verir ki, mən deyir, dövlətin verdiyi maaşla dolanmalıyam. Dövlət mənə deyir, maaşı az verir, deyir. Mənə verir ki, dövlət. Dövlət əleyhinə milləti qızışdırırlar. Deyirəm, dövlət verdiyi maaş səni qan eləmirsə də, ərzəniyə çıx, o qədər cavan kadrları var ki, işsiz, gəlsin, işləsin. Kimi dindirirsən, deyir, dövlət mənə maaş verir, deyir, mən dövlətin verdiyinə, deyir, möhtəz olum. Bir dənə resepti yazır, 5 manat, eləsi var, daskı qov, 10 manat. Qulağı yoxluyur 10 manat, burnu yoxluyur 10 manat. Xahiş eləyirəm, bunları gün işıqlandırasınız, qurban olum sizə. Yəni, biz balansiyaya gedə bilmirik, bir vergi ödəyicisi olaraq, mən özüm taksi şoförüyəm. Ayda 25 manat departamenta pul verirəm. Vergi ödəyirəm bu dövlətə. Mənim maliyyə götürmək ən böyük hüququmdur. Gedirəm özəl xəstəxanaya. Özəl xəstəxanada tomografiya 69 manatdır. Dövlət bilir, dövlətim bilir. Gedirəm, dövlətimə güvənirəm. Dövlət xəstəxanasına gedirəm 90 manatdır. Çox xahiş edirəm. Hələ bir mənə minnət də qoyaraq, mənə deyirlər ki, ən aşağısı eləyərik 80 manatdır. Onda heç kimə deməyərsiniz sənə. Xahiş edirəm, qurban olun, bunu qarşısını alasınız, birbirini işıqlandırasınız. Bir bezmişik bu rüşvət verməkdən biz.
Qalamıza çıxan rüşvət istəyir. Polis saxlayır rüşvət. PMK saxlayır rüşvət. Bu polisiyaya gedirsən rüşvət. Bu yəni biraz da nəfəsimizə də şöç qoyacaqlar ki, niyə nəfəs alasan? Xahiş eləyirəm. Mənim bax bu videomda o da çəkmişəm sizə yolladığım videonu. Xahiş eləyirəm. Mənim bu problemi işıqlandırasınız. Gün üzünə çıxardasınız ki, bir cəmaət da görsün. Bəlkə bir dövlətdən də görən ola bunun haqqında bir tədbir görürlər.